ABŞ ordusu yanvarın 15-dən etibarən Almanya'da Ukraynalı hərbçilere təlim keçməyə başlayıb. Araz Media Az Associated Press istinadən xəbər verir ki, bu barədə ABŞ Silahlı Qüvvələrinin Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri Mark Milley bildirib. Məlumata görə yaxın 5-8 həftə ərzində 500-ə yaxın hərbçidən ibarət batalyonun döyüş bölgəsinə qaytarılması planlaşdırılır. Millinin sözlərinə görə təlimlərdə olan qoşunlar bir neçə gün əvvəl Ukraynanı tərk ediblər. ABŞ ordusunun Almanya'da keçirməyə başladığı Birləşmiş Silah Təlimi Ukrayna qüvvələrinin bacarıqlarını təkmilləşdirməyə yönəlib. Təlimdə onlar Birləşmiş Artilleriya, Zirih və Quru qoşunlarından istifadə etməklə öz şirkətlərini və batalyon ölçülü bölmələrini döyüşdə daha yaxşı hərəkət etdirməyi və koordinasiya etməyi öyrənməlidirlər.